Uşaklar, bir gün neçe saattir? Bir saat. Bir saat neçe dəqiqədir? 60 dəqiqə. Bir dəqiqə neçe saniyədir? 60 saniyə. Kiçik əqrəb nəyi göstərir? Saatı. Böyük əqrəb? Dəqiqədir. Böyük əqrəb 12-nin üzərində olanda nəyi bildirir? Tamam. 6-nın üzərində olanda? Yaş yazısı. Aferin. Uşaqların hamı qarşısındakı saatda saat 5 tamamı kursun. Saat 5 tamamdır. Bəs 2 saat əvvəl saat neçə idi? 2 saat əvvəl. 3 tamam. Yaxşı, saat 3 tamamdır. 1 saat sonra saat neçə olar? 4 tamam. Aferin. Uşaqlar, indi hamı saat 5-in yarısını qursun. 5-in yarısı. Aferin. 2 saat sonra saat neçə olacaq? 7-nin yarısı. 7-nin yarısı. Arda düzgün qur.